Fərəhləndirici bir məqamdır ki, bugün siz hər bir ana fərəhlənər ki, öz oğlu ilə, öz övladı ilə mahnı oxuyur, duet oxuyur. Və bilirəm ki, ümumiyyətlə, həyat hekayəsində Könül Kərimovadan bir film çəksələr, ağrılı, acılı günləri daha çox olub və çox çətin günlərdə olub. Kim, indi burada kimi kövrətmək deyil, sadəcə bir sualım var. Ağlınıza gələrdimi nə vaxtsa səhnədə oğlunuzla duet oxuyacaqsınız? Bəsit bir sual. Yox, heç vaxt ağlıma gəlməyib. Heç vaxt? Yox. Və sizin? Sizin də. Amma maraqlı bir hissdir, maraqlı bir duyğudur. Mən məsəl üçün fikirləşdim ki, tutalım da. Yəni, evdə mən ailə üzvlərimə kimləsə bir... Bu əslən xoşbəxtlikdir oxuya bilmək, mən belə fikirləşirəm. Öz fikirlərini, insan ürəyindəkilərini isar eləsin. Amma həm də Rəşad fərqindədir ki, yəni, gözəl bir sənətkarın oğludur və bugün Könül Kərimova ilə duet oxumaq da çox çətindir. Mənim üçün çox maraqlı və eyni zamanda Nanə çox qiymətlidir, çox dəyərlidir. Çünki mən bütün ömrümü, yəni evlatlarıma ən əsası da, necə deyim, Rəşad mənim üçün həm atadır, həm qardaşdır, həm həyat yoldaşıdır, hər şeydir. Yəni mən bütün ömrüm boyu, yəni ona güvənmişəm, ona arxalanmışam, sanki onunla güc tapmışam. Mən həyatımda çox belə qəribə bir hiss yaşamışam bir dəfə, yəni onu heç cür izah edəmirəm. Rəşad, üzr istəyirəm, dünyaya gələndə. Yəni mən bəlkə günlərlə özümə gələ bilmirdim, hətta bunu hər kəs bilir. Qapını bağlayırdım, yəni o qədər qısqanırdım ki, heç istəmirdim kimsə gəlsin, diqqətlə baxsın ona. Hə, yəni ki, əziyyət çəkirdim ki, yox, özüm baxacam, özüm yedizirəcəm. Yəni o dərəcədə, mən o dünyaya gələndə, mən özümdə artıq güc tapdım ki, mən ömrümün sonuna qədər onun üçün, onun varlığı ilə, onun varlığı bir sözlə məni həyatda yaşadıb tək. Sual heç vaxt sizə verməmişəm. Xanım olmaq ümumiyyətlə dünyada bu çətindir. Xanımların qayğıları çoxdur, xanımların yaşadıqları, hər məqam bu bir böyük bir diqqət tələb edir. İnsanın özündən, yəni bunu eləməməliyim, bura belə oturmalıyım, burada belə durmalıyım, bu filan olar. Ailə qurandan sonra və xüsusən də oğul sahibi olan analar daha çox, mən düşünürəm, bu mənim belə düşüncələrimə görə diqqətli olurlar. Nədən? Çünki bir oğlan, bir övlad yetişdirirsiniz və onu dünyaya gətirmişsiniz və bu şəxsiyyət kimi formalaşmalıdır, şəxsiyyət kimi yetişməlidir. Sizin aranızda dostluq varmı? Yəni, var ailədə münasibət ki, sadəcə valideynlər heç bir-birlərinə, övladlarına sarılmırlar. Neçə də olub bizim qonaqlarımız ki, övlad valideynədir, bizim aramızda pərdə var. Sizin aranızda necədir? Məsələn, Rəşada verəcəm bu sualı. Məsələn, bir səni narahat elə məsələ varsa, sırf Könül xanımla bağlı, yəni fikirləşirsən ki, mən bilirəm ki, indi bircəklərə inananlar da var, inanmayanlar da var, amma mən dolçaları yaxşı hiss edənəm və dolçalar qədər də insanı dərk edən çox nadir olar. Yəni, ən pis ehtimalı belə gözünü alar və deyər, insandır, nə olar, bu da ola bilər, bu da ola bilər, həyatdır, bu da yaşana bilər. Bunu yəqin buna görə edib, bu da yəqin buna görə baş verib. Yəni, hər şey bir cavab var və haqq qazandırıb, qarşısındakı insanı mütləq əff edəcək bir şey olur ürəyində. Doğru mu söylürəm? Eləmi yanaşırsan Könül xanımla bağlı? Məsələn, biz nəyək, yazırlar, məsələn, İnstagram səhifəsində görürsünüz ki, və yaxud da ki, saytlar olub bugünə qədər, indi-indi olub da İnstagram. Necə gəlirsiniz, soruşursunuz? Mənfi sadəcə güvənlə bağlı bir şeydir, yəqin ki, əgər mən güvənirəmsə, ona artıq sual verməyə məhzəz yoxdur. Vermirsiniz. Nə gözəl? Nə qədər rahat? Heç nə soruşmursunuz? Mən bilirdim ki, elə də cavab verəcəyim. Biz, yəni, ana-bala heç xatırlamıram ki, xırdaca da olsa nəyəsə bir mübahisəsini aparaq. Heç vaxt olmuyor. Yox, incimişəm, o da inciyib. Biz sakit baxışlarımızla İzah eləmişik, məsələn. Heç vaxt da deyilməyib də, bu nədən, bu söhbət nədir, bu sözü nədir? Həmişə də evdən də mənə anam da, böyüklərimiz də anlayır ki,
Niyə demirsən filan sözü Rəşada, niyə demirsən? Deyirəm ki, ehtiyac yoxdur. O bilir. O biləcək, başa düşür. O bilir. Bilir və susur və danışmır. Hə, biz də bilək. Çox sevinirəm sizin yerinizə nəyə görə? Ümumiyyətlə, yenə deyəcəm, bəlkə də bu gücü də oradan alırsınız, ha? Bizə kim nə desə o qədər fərq etməz. Təbii ki, əgər biz özümüzdən arxayınıqsa. Amma vay o gündən ki, birdən ailə üzvlərindən birinin kefi olmasın, nasaz olsun, əhvalı bizə görə korransa, yəni özünüzə bunu bağışlamazsınız, doğrudurmu? Doğru mu? Amma görürsünüzmü, bilirsiniz ki, arxayınız ki, Rəşad sizi bilir, tanıyır, güvənir. O artıq suallarda heç vaxt zaman verməyəcək. Görün, nə qədər güclüsünüz siz? Ki, mənə inanır və mən də ona inanıram. Ki, başqa cür heç düşünə bilmirəm. Bəli. Yətiyəm. Bu, böyük bir neymətdir əslində. Bilirsiniz ki, ümumiyyətlə, hərdən olur ki, o qədər gözəl, layiqətli ailələrdən, valideynlərinin qədrini bilməyənlər olur, əfsuslar olsun. O qədər olur ki, valideyn daha ən yaxşı mötəbər universitetdə oxudurur və yaxud da ki, bütün günü daha məşğul olublar. Görürsən ki, yox, valideynə qarşı münasibəti də o deyil, hörməti də o deyil. Amma sizdə, demək ki, o çətin günlərinizin, o əzablı günlərinizin... Bəli, ən çətin vaxtlarımda. Onlar hələ balaca idi, 3-4 yaşlar var idi. Mən Rəşadla Ləmanı görəndə inanın ki, o qədər güc tapırdım özümdə ki, hər şey yaxşı olacaq, hər şey düzələcək. Elə də olurdu. Və mən, bunu ətrafım həmişə mənə deyib, mən ilk dəfə deyəcəm bunu ki, mənim üçün elə bilirəm ki, Allahın, Tanrının ən gözəl, hədiyəsidir, Amma, varlığıdır. Bir dənə məsələ var, dolçalar sevdalarından vazgeçməzlər. Əgər böyük səbəb yoxdursa, əgər səbəb yoxdursa və bir dolça kimisə sevirsə, istəsə, o insan mütləq ki, ona qovuşacaq, əgər sevirsə. Əgər istəmirsə, demək ki, bilin ki, dolça imtina edib. Doğru mu deyirəm? Çünki o qədər fədakar ürəyə sahibdirlər, o qədər sevən böyük ürəyə sahibdirlər. Amma Rəşad bir dəfə bir sənəçi xanıma vurulmuşdu. Körü xanım istəmədi, indi bu uşaqlıq sevdası deyək də, məktəbli sevdası deyək, çünki mənim yadımdadır, neçə il bundan qabaq mənim deyəsən gün keçir vaxtları idi, həm də həm ən təzə, laf köhnə, məktəb vaxtları idi. Məktəb. Körü xanım efirdə dedi ki, yox, evdə bir dənə sənətçi xanım olar, ikincisi olmaz. Necə olacaq, siz də mi qarşılıqlı, indi bunlar təbii ki, keçmişli uşaqlıq məsələləridir, amma gələcəkdə o sizi illərlə necə anlayıbsa, siz onun seçimlərini elə qəbul edəcəksinizmi, yoxsa mütlə müdaxiləniz olacaq? Bilirsən, o qədər Rəşadda biraz çox saflıq var. Mən həyatın demək olar ki, hər üzünü görmüşəm də, hər ağır acısını çəkmişəm. O yüzden qorumaq üçün mən görsəm ki, mən bu həyatı səndən çox görmüşəm. Bəli, bəlkə ola bilər. Bu məsləhət deyil. O qədər düzgün seçim eləyər. Amma analar yanılmırlar ha. Bəli. Çox vaxt yanılmır. Nadir hallarda olar ki, valideynlər yanılır. Yəni bilirsən necədir? İnanın ki, söhbət sənətçidən gedmir. Sadəcə onun yanlış seçim etdiyindən qorxuram mən. Bəli. Yəni biz sənət adamları bilirik ki, çox çətindir. Hədsiz çətindir. Bunun hər öhdəsindən gəlmir. Və mən istəmirəm o nələrisə yarıda itirsin, yarıda qalsın. Anladım. Hər şey yarımsın. Çünki siz əziyyətini çox çəkmişsiniz. Mən ondan qorxuram da. Bəli, ona görə istəyirəm. Bugün ümumiyyətlə, Sönlə Sevinç xanım o qədər suallarım var. Aramızda da 2 yaş fərq olub. Mənim aralıqda hansınızla daha çox elçi gəlib məsələn? Bayaqdan fikirləşirəm. Sizə mi çox elçi gəlib, yoxsa Könül xanıma elçi gəlib? Deyim, düzün deyim. Sevinç həmişə məndən, yəni görkəmcə, yaraşıqca qəşəng olub. Aha. Hə, mən yox, mən belə şey... Arif müəllim demiş, sonradan... Vay, bir salam verəm. Sonradan yəni belə zəif olmuşam, belə qara qız olmuşam. Yəni o görkəmim o olmayıb da. Yəni gözəl qız olmamışam yəni. Belə amma qəribə bir şeylər var. Deyirlər ki, bu sənətə necə oldu gəldiniz? Necə valideynləriniz? İnanırsınız ki, mən bu sənətdə idim deyə. Aha, o sual olacaq. Mənə daha çox o var diqqət, daha çox oxuyurdum deyə o qədər belə şirin idim hamıya. Amma əslində görkəmcə Sevinç gözəl olub məndə. Mən yox, dəftiyəm. Və o deməkdir ki, ona daha çox içi gəlib. Sevinç xanıma daha çox içi gəlib, yoxsa sizə? Yox, mənə sizə. Ancaq fikirləri məndə ki, oxuyur və qəribə bir şeydir. Amma Sevinç gözəl olub. Yəni ki, mən
qəşəng qız olmamışam, elə çirkin qız olmuşam, həqiqətən. Amma gözəl, amma çox gözəl bədən quruluşunuz olub. Hər zaman mənim yadıma gəlir, sizi belə görəndə, məsələn də indi ailə üzvləri deyirlər ki, və biraz da çox gözəldir də. Sevincdə çox belə. Mütləq deyim ki, Kün xanım, simaca insan gözəl olsun. İnsan ruhu gözəlləşdirir. Çox qəribədir. Mən belə fikirləşirəm. Sevincin inanırsınız ki, indi üzü gülür və sevinc o qədər xarakterdir, bilməm nə ilə bağlıdır. Mən deyirəm, həmişə etiraf edirəm ki, bacım məndən çox qəşəng olub. Yəni boy, buxun fərqli. Hə, evdə mən belə balacayam. Amma sizə iki daha çox gəlib. Hə, belə deyirəm. Elə deyirəm. Utanıram, deməyə. Sevinc və çox qara qabaq idi. İnanın, bir dənə uşaqlıq şəkli tapa bilməzsiniz ki, sevinc orada üzü gülür. Bax, qaş qabaq belə. Hərdən soruşam, sevinç nə edirdin? Deyir, nə bilim, belə, indi də belə qəribə xasiyyətlərdir. Mən yox, mən belə yazıq, fağır, belə. Sizə amma aid bir dənə sujet bu toplamışıq, hazırlamışıq. Biz qısa bir fasilə ayrılaq, amma sujeti izləmək lazımdır. Baxacaq.